Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Türkiyənin məşhur müğənnisi Özcan Dənizdən yeni görüntülər gəldi. Özcan Dəniz İranlı gözəl həyat yoldaşı Samar Dadgar ilə tətil görüntülərini sosial media hesabından paylaşdı. Görüntülər sosial mediada yayınlandı və hayranlarından böyük ilgi gördü. Biz də bu görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin. Dəyərli takipçilər, videomu bəyənməyi, kanalıma abunə olub bizə dəstək olmağı lütfən unutmayın. Bir sonraki videoda görüşmək üzrə, sağlıqla qalın.